Son illər Biləsuvar rayonunda tikinti quruculuq işləri sürətlə aparılır, şəhər günü-gündən abadlaşdırılır, gözəlləşir. Əhalinin rahatlığı üçün yeni yollar çəkilir. Amma deyəsən şəhərdə unudulmuş yollar da var. Bir qrup şəhər sakini belə yolların asfaltlaşdırılaraq normal hala salınması üçün Space-in qaynar xəttinə müraciət edib. Əməkdaşlarımız da deyilən ünvanda olublar. Gəlin Space-in xəbər xidmətinin xüsusi reportajını izləyək. Ölkənin bütün regionlarında olduğu kimi Biləsuvar rayonunda da yollar təmir edilir, yeni yollar tikilir. Bu işlər bu gün də davam etdirilir. Bakı rayonunun elə əraziləri var ki, asfalt örtüyünün olmaması sakinləri narahat edir. Məsələn, şəhərin Vaqif küçəsinin bir qrup sakini küçənin asfalt örtüyü olunmaması səbəbiylə Space-in qaynar xəttinə müraciət edib. Sakinlərlə söhbət zamanı məlum oldu ki, 1 kilometrdən artıq uzunluğu olan küçənin bir hissəsi asfaltlansa da, digər hissəsində iş yarımçıq qalıb. Bu da sakinlərin narahatlığına səbəb olub. Asfalt deyiblər. Demək, keçmiş məscid deyilən bir yer var ora qədər. Oradan belə hələ də gözləyirik ki, nə vaxtsa bura qumlayacaqlar, asfaltlayacaqlar. Bu da ki, müşkül məsələyə çevrilib. Sakinlərin sözlərinə görə yol asfaltlanmadığı üçün payız qış aylarında çox əziyyət çəkirlər. Küçələrin hər yerini bərpa eləyiblər, asfalt deyiblər. Bir dənə 3-4 küçə qalıb burada, bu vəziyyətdədir. Nə bilim, qışda xəstəmizi aparamırıq, uşaqlar məktəbə gedə bilmir. Hər şey əladır, qazdır, şudur, sudur, bunları çəkiblər normasındadır, əla vəziyyətdədir. Çəkiliş apardığımız zaman Biləsuvar şəhər icra nümayəndəliyinin məsul işçisi hadisə yerinə gəldi. Söhbət zamanı məlum oldu ki, sakinlərdən biri evin uçacağından ehtiyat edərək kanalizasiya boruları quraşdırarkən qazıntı işlərinin aparılmasını etiraz edib və iş yarımçıq qalıb. Özümdə onlar mənə şikayətçi oldular. Mən gəldim sizə söhbət apardım. Nə söhbət apardım? Söhbət apardım ki, əmi, icazə verin bura qazılsın. Siz dediniz ki, mənim evim uçacaq. Mənim zaborum uçacaq. Onlar da qorxdu uçmaqdan. Yüksüklər çıxdılar, getdilər. İcra nümayəndəliyinin rəsmisi onu da bildirdi ki, qazıntı işlərinə icazə verilərsə, kanalizasiya xətləri birləşdirilər və qısa müddətdə küçəyə asfalt döşənər. Amma asfalt döşənməsə belə, bugünlərdə söz gedən əraziyə qum, çınqıl töküləcək, küçə normal vəziyyətə gətiriləcək. Təyyar Nəsirli, Rəşad Vəkiloğlu, Vüqar Qalibovoğlu, Space Biləsuvar.